Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamlenin 12.00 olan buraxılışı efirdədir. Studiyada Leyla İşbarovada. Gürcüstanda koronavirusa 19 yeni yoluxma halı qeyd olunub. Bu barədə məlumat hökumətin xüsusi web səhifəsində stopcovid.gov-da bir az bundan əvvəl yenilənib. Web səhifədəki məlumata əsasən bu vaxt üçün Gürcüstanda koronavirusa 1104 yoluxma halı təsdiqlənib. Daha bir pasiyent sağalıb və bununla da sağalanların ümumi sayı 912-ni təşkil edir. Bununla yanaşı xaricdən müalicə edilmək məqsədi ilə 41 Gürcüstan vətəndaşı ölkəyə gətirilib. Koronavirusdan ölkədə bu vaxtadək 16 pasiyent həlak olub. Karantin rejimində 5936 nəfər qalır, 268 nəfər isə stasionlarda müşahidə altındadır. Qurumlararası Koordinasiya Şurası tərəfindən verilən qərar əsasında yüksək epidemioloji risk səbəbiylə Qardabani Munisipalitetinin Qaracalar kəndində karantin məhdudiyyətlərinin tədbiqinə başlanılıb. Koronavirusun yayılmasının qarşısının alınması məqsədilə Qardabani Munisipalitetinin Qaracalar kəndi bağlanılır. Bu barədə məlumatı Qardabaninin meri Ramaz Budağaşvili təsdiqləyir. Geridə qalan iki kəndlə bağlı qərar hərəlik verilməyib. Son bir neçə gündür ki, Qardabaninin kəndlərində epidemiologlar işləyirlər. Lilo bazarında bugündən etibarən geniş miqyaslı screening prosesi başladılar. Xəstəliklərlə Milli Nəzarət Mərkəzinin rəhbərinin məlumatına görə ərazidə mütəxəssislərdən ibarət iki qrup işləyəcək və yol xəyalarının kontaktlarını müəyyənləşdirəcəklər. Kamralidzenin də izah etdiyi üzrə 30-adək insan üzərində test aparılıb və onlardan bir neçəsinin koronavirusa yoluxması təsdiqlənib. Lilo Mall'un direktoru bu vaxt üçün bazarın bağlanılmasının planlaşdırılmadığını bildirib. COVID-19 pandemiyasının səbəb olduğu problemlərin həlli üçün hökumət əlavə böhran əleyhinə tədbirlər üzərində aktiv olaraq işləməyi davam etdirir. Bu məsələ ilə bağlı hökumət administrasiyasında işgüzar görüşdə müzakirə aparılıb. İqtisadi böhranın mənfi nəticələrini yüngülləşdirməli olan plan ictimaiyyətə yaxın gələcəkdə təqdim olunacaq. Görüş zamanı sosial yardımların verilməsi prosesinin gedişatı məsələsi də müzakirə olunub. Bu vaxt üçün müxtəlif növ pul təzminatı olaraq dövlətdən ümumilikdə 686 insan yardım alıb. Vəfat edən Tamar Bacaliyaşvilin ailəsinin vəkilinə işin materialları ehtimal ki, bugün veriləcək. Mikhail Ramişvili dünən gec saatlara dək Rustavi polis bölməsində olub. İstintaqın ilkin göstəricilərinə görə gənc qızın bədəndə zorakılıq əlamətlərinə rast gəlinmir. Həmçinin Empatiya Mərkəzinin ekspertləri tərəfindən aparılan tədqiqatlar nəticəsində də odlu silahdan və ya digər alətlərdən verilən hər hansı bir xəsarət qeydə alınmır. İlkin nəticəyə görə ölüm faktının gerçəkləşmə müddəti 3-5 gün arasıdır. Detallar isə artıq müvafiq tədqiqat əsasında müəyyən olunacaq. Gürcüstanda daxili uçuşlar yenilənəcək. Bugün müntəzəm uçuşlar Nadaxdari'dən Mesia və Ambrolauri havalimanlarına, Tbilisi'dən isə Batumi havalimanına həyata keçiriləcək. Biletlərin qiyməti dəyişməz olaraq qalır. Havalimanları Birliyinin rəhbərinin izahatına görə COVID-19 pandemiyası fonunda 2020-ci il daxili turizm ili olaraq elan olunub və müvafiq olaraq ziyarətçilərə maksimal şəkildə yardım etmək üçün dövlət tərəfindən hər şey edilir. Bu siz 12.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 11.00-ə kimi sağolaşıram. Sağ olun, salamat qalın.